Ahıllar üçün gün ərzi mərkəzləri artıq ilk mərhələdə 10 rayonda onların yaradılması nəzərdə tutulub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial xidmət sifarişləri əsasında yaradılacaq mərkəzlərin 4-ü Bakıda, 6-sı Sumqayıt, Gəncə, Mingəçevir, Abşeron, Xaçmaz, Lənkəranın şəhər və rayonlarında olacaq. Pirallah rayonunda yaradılan Ahıllar üçün mərkəzdə əməkdaşımız Xanlar Mehdiyev də olub. Süjet izləyək. Bu pensiya yaşına çatan insanlar hər gün gün ərzi mərkəzə gəlir. Bu məkan da məhz onlar üçün nəzərdə tutulub. Oturacaqlarda əyləşib bəzən dərdləşir, bəzən də nəyisə müzakirə edirlər. Bu dəfə söhbət deyəsən pozitiv ruhdadır. Yaşlı insanlar hər gün asudə vaxtlarını səmərəli şəkildə məhz burada keçirirlər. Mən hər gün bura istirahətə gəlirəm. Saat 5-dən sonra 7-yə kimi bu parkda gəzirirəm. Bu parkda olduqca gözəl abu-hava var, şərait var. İnsanlar bura gəlir, evladları ilə, nəvələri ilə istirahat eləyirlər. Özünə dost qazananlar da kifayət qədərdir. Mən 1965-ci ildən burada yaşayıram. Burada demək olar ki, hamı mənim dostumdur, hamı mənə mehriban davranır, eləyir. Mən də hamı ilə mehriban davranır. Biz də gəlirik burada, yaxşı-yaxşı istirahat eləyirik, dincəlirik, söhbət eləyirik. Necə lazımdır, biz üçün bu şəraiti yaradıblar. Pirallahı rayonunda ahılların sayı 975 nəfərdir. Onlardan 595 nəfəri bu mərkəzdə qeydiyyatdan keçib. Burada hər gün sosial yardıma ehtiyacı olan 50 nəfər ahıla növbəli şəkildə xidmət göstəriləcəkdir. Qayğı mərkəzində bura gələn ahılara qida ilə həm qidalanacaqlar, həm asudə vaxtlarını səmərəli istifadə eləyəcəklər. Gələ bilməyən ahıllar üçün ev ünvanlarına qidalar göndəriləcək. Mərkəzə üz tutanlar xüsusən eyni yaşayış məntəqəsində qohumları ilə birgə yaşaya bilməyən şəxslər və ya gün ərzində evdə tək olan ahıllardır. Burada pensiya yaşına çatmış şəxslər daimi dövlət təminatında yaşamaqla stasionar şəkildə sosial xidmətlərlə təmin edilirlər. Onlarla bu mərkəzdə həm də psixoloqlar işləyəcək. Mənim də Əmək Nazirliyinin ahıllar üçün, yəni pensiya yaşını çatmış şəxslər üçün sosial xidmət müəssisəsi var. Yəni bu mərkəzlər gün ərzi qayğı mərkəzləri nəzərdə tutulur o şəxslər üçün ki, gələcəkdə onlar ahıllar evinə düşməsinlər, yəni gün ərzində evdə tək qalmasınlar, həmin xidmət mərkəzində gün ərzi xidmət görsəsinlər, axşamlar evlərə qayıtsınlar, yəni tənha ahıllar müraciət eləyə bilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial xidmət sifarişləri əsasında ilk mərhələdə 10 rayonda ahıllar üçün gün ərzi xidmət mərkəzlərinin yaradılması nəzərdə tutulub. Mərkəzlərdən 4-ü Bakı şəhərində olacaq. 6-sı Sumqayıt, Gəncə, Mingəçevir, Abşeron, Xaçmaz, Lənkəran şəhər və rayonlarında yaxın zamanlarda yaradılacaq. Xanlar Mehdiyev, Rüfət Əliyev, İTV Xəbər.